Baxmayaraq ki, hal-hazırda sıxıntıdasan, baxmayaraq ki, istədiklərin hamısı əlində deyil, istədiyin hər şeyə malik deyilsən, amma arxayın ol, bu oyun sənin xeyrinə bitəcək. Sən sonda qazanacaqsan. Qazanan sən olacaqsan. İnsan bir şeyi anlasın ki, ilahi sən mənimləsən və salam. Bu kifayətdir ki, insan aram olsun, sakit olsun, əmin-amanlıqda olsun. O sizinlədir. Harda olursunuzsa olun. Hara gedirsinizsə gedin, o sizinlədir. İşlər onun əlindədir. Dünya başlı başına buraxılmayıb. Hər şey onun nəzarətindədir, onun ixtiyarındadır. O sizə nəzarət eləyir. Əgər Allah istəsə səni bu dünyadan aparsın, kim qarşısını ala biləcək? Əgər Allah istəsə sən bu dünyada qalasan, kim səni bu dünyadan apara biləcək? Nədən nigaransan?